Sizə Arıçı Vidadinin Astara Lerik dağlarından yığılan 100% təmiz balını təklif edirik. 3 kilo alana 1 kilo hədiyə. Təmiz çıxmasa pulunuz 2 qat geri ödəniləcək. Ermənistanın təxribatı bölgəyə 3-cü qüvvə gətirmək cəhdçər. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Son günlərdə Ermənistan ordusunun sərhəddəki təxribatları intensivləşib. Xüsusilə son 2 gündür ermənilər tərəfindən davamlı şəkildə atəşkəs pozulur. Belə ki, mayın 2-si axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun yuxarı Şorcu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərində, Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşə tutub. Lakin Azərbaycan Müdafiə Nazirliyindən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görüldüyünü açıqlayıb. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir və əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Görünür, heç bir hədəfinə nail olmayan Ermənistan rəhbərliyinin atəşkəsi pozmaqda başqa məqsədləri var. Ermənilər uzun zamandır Rusiyanın onları tam şəkildə dəstəkləmədiyindən şikayət edirlər. Üstəlik bununla bağlı ruslara qarşı etiraz aksiyaları da keçirirlər. Bir çox analitiklər hesab edir ki, düşmən ölkə Rusiyadan istədiyini ala bilmədiyi üçün ABŞ və ya Fransanın bölgəyə gəlməsi üçün zəmin hazırlamağa çalışır. Mövzu ilə bağlı CP Info'ya açıqlama verən politolog İlyas Hüseynov deyib ki, Ermənistan Brüssel formatında əldə olunmuş razılıqlardan boyun qaçırmağa cəhdlər göstərir. Ermənistanın təxribatı bölgəyə 3-cü qüvvə gətirmək cəhdçər. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.